Salam aleykum. Mən qaynımla bir evdə yaşayıram. Niqaba keçmək istəyirəm. Qaynım evdə olduqda niqabla gəzməliyəm. Elə də qadına çox əziyyət olur. Nə edə bilərəm? Ayrı yaşamaqda imkan yoxdur. Cavab budur ki, əslində sualın özündə cavab var. Niqaba keçmək istəyirsən, keç. Niqab qadın üçün fərzli vacibdir. Harada bacarırsan tax, bacarmırsan Allah Azza və Cəllə daşımadığın yükü sənin üzərinə yükləmir. Və qaynın sənin üçün naməhrəmdir, çalışacaqsan, başqalarının yanında necə niqablanırsan, qaynın yanında da o şəkildə niqablanacaqsan. Bəli, hətta yaxın qohumların kişiyə zərəli uzaq naməhrəmlərdən pisdir. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, ölümdən uzaq durun. Soruşurlar ki, ya Rasulullah, həmu, ölüm nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bir kişinin, elə bil ki, qardaşının arvadı və yaxud da yaxın ola, nəsildən olan qadınlar yoxdur mu? Xala qızı, mama qızı, bibi qızı, bunlar yoxdur mu? Bir kişinin onlarla xəlvətdə qalması, ölüm budur. Ona görə yaxınlardan zinanın baş verməsi uzaqlardan daha çox ehtimaldır. Ona görə qardaşlar, uzaq durmaq lazımdır. Qısacası, bacıya mənim tövsiyəm odur ki, niqabı qoru, saxla, düzdür, dini yaşamaq, dini olduğu şəkildə yaşamaq asan deyil. Amma inşallah Allah üçün bunu istəsən, Allah sənə güc verəcəyini görəcəksən. İxlasla.com saytı tərəfindən təqdim olundu.